prezident bu evlere pul almıyor. Ben ona cevap verdim ki, cənab prezidentimiz bu evi pul alır, sərəncama bakmışam. Dedi, almıyor. Dedim, müraciət edeceğim ölkə rəhbərinə. Dedi, git əlin hara qəlbidir qoyaraq. Ağdam rayonu 4 yol 1 qəsəbə sakini İbayev Səxavətin yaşadığı ev 44 günlük müharibə ərzində düşmənin açdığı artilleriya atəşləri nəticəsində yararsız hala düşüb. Bu kimi zərər çəkən sakinlər üçün ölkə başçısının sərəncamına əsasən büdcə ayrılsa da, nədənsə son zamanlar xüsusilə Ağdam rayonu sakinləri icra hakimiyyətinin onların evinin təmirini yarımçıq qoyması ilə bağlı kanalımıza şikayətlər göndərir. Ətraflı şikayətçinin özündən eşidək. Ağdam rayonu 4 yol 1 qəsəbə sakini İbayev Səxavət. Mənim evim 44 günlük müharibə zamanı top çıxıb qalxmışdı. Şirkət gəldi bu evi düzəltməyə. Evi düzəldi ki, yarımçıq qalır. Yarımçıq vəziyyətdə qalır. Hər tərəfdən biraz düzəldi. Mən dəfələrlə tələb eləmişəm ki, 9 aydır mən çöllərdəyəm. Gəl mənim evimi düzəldin. İlham Praraf İlham var, atır Siyavuşun üstündə, texnazorun. Texnazor atır onun üstündə. Mən axırda getdim Ağdamların icra hakimiyyətinə dərdimi deməyə. Dəfələrlə getmişəm. Ağdamların icra hakimiyyətinin başçısı Vaqif Həsənov. Bu milləti heç bir adam hesab eləmir ki, biləsən ki, bu milləti qəbul edib biz dərdinə yanır. Heç vaxt qəbul edib dərdimizə də yanmıyır. Evimi yarımçıq vəziyyətdə qoydular. Deyirəm, Siyavuş müəllimə deyirəm, Siyavuş müəllim, mənim evim axıra kimi düzəlməlidir, mən 9 ay çöllərdəyəm. Deyir ki, prezident bu evlərə pul almayır. Mən ona cavab verdim ki, cənab prezidentimiz bu evə pul alır, sərəncama baxmışam. Dedi, almayır. Dedim, müraciət edəcəm ölkə rəhbərinə. Dedi, get əlin hara qəlbidir qoyaraq. Texnazor Siyavuş müəllim deyir ki, get şikayətin elə, gör pul ayrıqlar ayrımıza. Cənab prezident, siz buna pul ayrımısınız. Onda belə başa düşürəm ki, bunu Texnazor Siyavuş müəllim şirkətlə bərabər, Ağdam rayon icra hakimiyyətlə bərabər pulları yeyib, ona görə də belə indi qalıblar pis vəziyyətdə. Mənim ustamın da pulum verməyiblər. İşləri pulum verməyiblər, ustanı mənə zəng edir ki, mənim pulum verir. Ustanın pulu mənə verir demək istəyirlər. Evin çölünü də bu vəziyyətdə saxlayıblar, yarın vəziyyətdə. Cənab prezident, sizdən xahiş edirəm, göstəriş verin. Görək bu nə məqsəddir, bunların məqsədi nədir? Sən ki, qonşunun da evini remont edirlər. Gör nə gündədir, gör nə sarılıqlar. Onun pulun hamısını basıb yeyib mən bura. Mən dəfələrlə Ağdam icra hakimiyyətinin başçısının varı və sən onun yanına getmək istəmişəm. Getmişəm ki, məni qəbul edəsin, dərdimi deyim. Əgər o bunlarla bir adam döyürsə, bunlarla pulu basıb yemirsə, bir mənim dərdimi dinləyirdi, bir çarə qılıyırdı. Mən 9 aydır mənim uşaqlarım çöldədir. Bu nə deməkdir? Hamısı bu məmuzat pul basıb yiyir. Özü də deyir ki, prezident pul almayır. Bunun hamısı xahiş edirəm sizdən, cənab prezident. Buna göstəriş verin, bir araşdırma aparsın, baş prokuror araşdırma aparsın. Görsün, bunlar pul zamanı, bu evinə ayrılan pulu basıb yiyir. Niyə, nə kaset çıxardı? Çöldəmələrdə qalmışım.